Salam əziz tamaşaçılar. Orman həyatım kanalımıza xoş gəlmisiniz. Bu gün sizlər bir maraqlı video çəkəcəyik. Evdə heç e, qədim övür baltası düzəltməyə dənəmisiniz? Hə? Dəlməmisiniz, düzdür? Bu gün sizinlə birlikdə bunu sınayacağıq. Bəli. Bizə lazım olacaq bir belə daş. 2 dənə bu boyda daş və bir çubuq. Bu çubuk elə belə sınmışdı. Dedim ne edeyim? İlk balta geldi alınan. Dedim ki bunu sizlə paylaşım. i̇ki tane de də ip lazım bizde. İki tane ip gördüğünüz gibi. İndi birinci. İlk olarak e, bunu Bura salma bunu burası alacağız. Ve budur. E, bunu saldım. İndi isə e, birinci ilk olaraq burdan möhkəm şəkildə ip ilə bağlayacam. Bu ip ilə bağlamamız onun burdan bağlayarkən belə çart verə-verə getməməsi üçün baxım. Belə aralanaraq getməməsi üçün. Am və belə bağladıq. İndi bu yeri sıxca bağlamaq acəcək. Və beləcə bu da tamamdır. Deməli indi isə bura ıı, daşı salmağa keçir. Çünki burada belə vuranda bu o, belə əyləbilər gücdən. Ancaq bura daş saldıqda isə gücdən alçaq verə bilmir. Və bu da beləcə tamamlandı. Özüm tək olduğum üçün prosesləri göstərmirəm. İndi ıı, bunu yoxlamaq lazım. Yəqin. Ee, siz də bunu evde edin. Aşağı like koymayı abone ol kanalıma abone olmağı unutmayın. İndi bunu ya. Görünüş kimi sağ sağ olun. Heç nə yoxdur. Ha. Və siz də bundan evdə düzəldə bilərsiniz. Gəlin görüşlərimizdə görüşmək üçün qalan like qoymağı və kanala abunə olmağı unutmayın.